Murat ben Şarm Elmi'nin söyledikleri her bir ekspertin fikirleriydi. Dnieper çayının sol sahilinde Rusya kifayet kadar güclü istihkamlar qurmuşdu, minalanmış sahələr yaratmışdı və bu hadisənin baş verməsi həmin minaları da yudu, istehkamları da su bastı və bu belə götürəndə Ukraynanın maraqlarına uyğundur, əks hücum etmək fikrində olan Ukraynanın maraqlarına uyğundur. Siz necə hesab edirsiniz? Doğrudan mı bu hadisənin arxasında Ukrayna dayana bilər? Bilirsiniz, əgər biz birinci sual, sizin sualınıza cavab vermək istəyiriksə, biz düşünməliyik, bu cür bəndləri hansı üsulla partlatmaq olar? Bugünləri istər Rusiyanın, istər Ukraynanın hərbi hava qüvvələrində və yaxud raket sistemlərin, mövcud raket sistemlərinə bu cür bəndləri partlatmaq mümkün deyil. Sadəcə olaraq bu cür bəndləri ancaq və ancaq xüsusi yerləşdirilmiş partlayıcı ilə partlatmaq olar. Və bu ilə əlaqədar hələ keçən ilin, əgər səhv eləməmsə, sentyabrın 22-sində Ukrayna Prezidenti Avropa Birliyi ilə onlayn görüşə qoşularkən bəyan etmişdi ki, Rusiya Silahlı Qüvvələri 20 tondan çox artıq patlayıcı maddə oraya gətiriblər və yerləşdirməyə başlayıblar. Bugünləri gecə baş vermiş patlayışdan sonra artıq bütün o ərazidə yaşayan insanlar hamısı o patlayışın səsini eşidiblər, o güclü patlayışın səsini və artıq Ukraynanın kəşfiyyat idarəsi müəyyən eləyib ki, bu patlayışı hansı qüvvələr, Rusiyanın silahlı qüvvələrinə məxsus 205-ci moto atıcı briqada həyata keçirdib. Yəni, bu patladmaqla bağlı, burada ayrı fikirləri söyləməyə mən hesab eləməm ki, ehtiyac var. Artıq məlumdur. O ki, qaldı Rusiyanın marağındadır və Ukrayna marağındadır. Bilirsiniz, Dnieper'in üstündən 3 dənə böyük körpü var. Onlardan biri ən canubda yerləşən, məsələn, Kakhovka bəndinin üstündə olan körpüdür və bu körpü strateji Ukraynanın hazırlaşdığı hücum üçün çox böyük ehtiyacı var. Yəni, onun partladılması nə qədər ki, o qədər suyun yayılması yox, nə qədər o körpünün özünün aradan götürülməsi baxımından Rusiya bugünləri artıq Ukraynanın hücumunun qarşısını almaq üçün bu addımı ata bilər. O ki, qaldı hücumun ümumiyyətlə qarşısını almaq, bəli, o Kakhovkadan üzə aşağı bir qısa bir müddət o istiqamətdə, Xerson istiqamətindən hücumların ola bilsin ki, qarşısını ala bilsin. Amma gözlənilən hücum Kakhovkadan üzü yuxarı istiqamətlərdə. Mən hesab edirəm ki, daha da rahatlaşdıra bilər Ukrayna silahlı qüvvələrini. Bir məsələyə toxunum. Tarixdə belə hadisələr olub. İkinci Dünya Müharibəsi vaxtı Almanya hücum eləyərkən Dnepr-Progresi Sovet qoşunları patladmışlar. Amma o vaxtı kifayət qədər 50 tona qaxın patlayıcı maddə istifadə eləmişlər və çox böyük dalga, tsunami formasında o dalga baş vermişdi. O zaman, mən sizə deyim, bugünkü rəqəmlərlə 20 mindən 100 minə yaxın insan tələf olmuşdu onda və çoxsu mülki insanlar idi. Almanlar olanı alandan sonra bir ilin içində bərpa elədilər. Sonradan Sovet qoşunları ora daxil olanda Almanlar təzən onu patladılar. 3 il yenə də Dnepr-Progres belə bir vəziyyətdə idi. Yəni, tarixdə belə hadisələr təkrar. Yəni, bu bənddən müharibədə istifadə olunması ilk hal deyil. Bəli, Moskvaya hücum olanda 41-ci ildə İstvinski Zvadaxranilçi deyilə ola su ambarı, orada da eyni hal olmuşdu, onu patladmışdı, amma orada su basmışdı, özdə qış vaxtı idi, şaxtalar idi. Alman faşistlərin silahlı qüvvələri çox ciddi zərbə indirilmişdi. Bu baxımdan, yəni belə hadisələr olub, mən hesab edirəm ki, Avropa Birliyi rəhbəri də artıq fikrini bildirdi, bu ilə bağlı ki, bu Rusiya tərəfindən atılan addımı idi, bu gözlənilən idi və bu ilə bağlı kifayət qədər məlumatlar mövcuddur. Murad bəyəm, siz necə hesab edirsiniz? Ukrayna əks hücuma keçəcək deyə bir kampaniya var idi, bir anons var idi, bu hələ ötən ildən idi, əvvəl qışın bitməyini gözləyirdilər, sonra yazın başlamağını, torpağın qurmağını, yaz da bitdi və nəhayət Rusiya tərəfi elan elədi ki, Ukrayna 5 istiqamətdən hücuma keçib. Amma görünən daha çox Belqrada, yəni birbaşa olaraq Rusiya ərazisində hücumlar oldu. Ukrayna bildirdi ki, bu hücumların arxasında azad Rusiya ordusu deyənir filan-filan, amma aydın məsələdir ki, bu Ukraynadır. Ukraynanın əks hücumu Rusiya ərazisində hücumla mı başladı? İnanmıram, biz ümumiyyətlə beynəlxalq mətbuatda Ukraynanın əks hücumu deyəndə, onlar nəzərə alırlar ki, qərbdən onlara verilən ən müasir texnika, qərb instruktorları tərəfindən hazırlanmış Ukrayna əskərləri ilə bir yerdə formalaşmış o yumruğun istifadəsinə
nəzərdə tuturlar. Bu isə 4 dənə korpusdur. Bugünləri bizim qardaş çox gözəl dedi ki, cəbhə xətti üzrə döyüşlər gedir. Xırda olsa, bəzi yerlərdə birinci xəttidir. Amma o həmən o döyüşlərdə o hazırlanan, NATO tərəfindən hazırlanan, NATO tərəfindən təchiz olunan silahlı qüvvələr iştirak eləmirlər. Belqradda da o həmən o hadisələrdə də biz gördük ki, xüsusi hazırlanmış o Rusiya vətəndaşlarından və s. olan qruplardır. Amma həmən o əsas qüvvə hələ ki rezervdə dayanıb və hamısı gözləyir ki, bax o qüvvə hansı istiqamətdən zərbəni endirəcək. Və nəzərə almaq lazımdır ki, bir çox ekspertlər, məsələn, ciddi ekspertlər deyimsə də, Amerika Birləşmiş Ştatlarının senatoru, məsələn, Zelenski görüşəndən sonra demişdi ki, bu çox güclü bir hücum olacaq. O insanlar ki, hansılar ki, bu məlumatı əldə edə bilirlər, heç olmasa müəyyən, onlar çox böyük gözləntilər var bu hücumdan. Və bu yaxınlarda, gəlsəbəm, 3 gün bundan əvvəl Ukrayna prezidenti özü də elan elədi ki, artıq biz də gözləyə bilməliyik, biz bu əks hücumu başlamalıyıq. Dünən Ukrayna Xarici İşlər Naziri də bildirdi ki, istənilən bütün silah-sursat bizim tərəfimizdən qabul olunub və artıq silahlı qüvvələrimiz onu götürmək istifadəyə. Nəzərə alaq ki, təyyarələrdən başqa, F-16-lardan başqa. Yəni, tam hazırlıqlar gedib, indi hansı istiqamətdən vuracaqlar, onu son anda öz hərbi rəhbəri qərar verəcək. Düşünürəm ki, çox güclü bir hücum olacaq və Rusiya bu hücumu gözləyir. Rusiya onun gücünü bilir. Biz Rusiyanın televiziyalarına baxsaq, biz görərik ki, orada da danışan ekspertlər bu zərbənin güclü olmasını gözləyirlər. Və mən hər zaman Prigojinin, bilirsiniz də, o fərdi hərbi kampaniyanın rəhbəri, Prigojinin bəyanatları da çox vaxtı həqiqəti əks etdirir. Və o da məhz 10 iyuna qədər Baxmutdan öz qüvvələrini çıxadır və dünən əgər səfirənməmsə məlumat verdi ki, belə getsə, biz Baxmutu bir aya, ay yarıma itirəcəyik. Və bu hamısı göstəricilər ondan ibarətdir ki, Ukrayna tərəfi çox güclü hazırlaşıb. Rusiya tərəfi isə vaxtı ilə bizim yadımızdadır Baxmutun fevralın 23-ü almağı elan etmişdilər. Sonra 9 may paradı üçün istəyirlər Baxmutu almağa. Elan elədilər hücum, Uqlidarda biz gördük ki, onlar heç bir nəticə əldə edə bilmədilər. Və artıq Rusiya tərəfi müdafiə ilə məşğul olur. Amma biz görürük ki, Rusiyanın özünün ərazisinə axı Ukrayna silahlı qüvvələrini başqa hatlarına daxil olur və bugünlərə elə Belqradda o Şebekino kəndi hələ ki, Ukraynaların nəzarəti altındadır. Onu nəzarətə ala bilməyiblər. Yəni, vəziyyət çox ağırdır. Bu baxımdan hətta Rusiyada 3-4 gün bundan əvvəl Təhlükəsizlik Şurası keçirildi və elan da verildi ki, o Təhlükəsizlik Şurasında müzakirə olan məsələlərdən də biri Rusiya ərazisində sabitliyi pozulmasına imkan vermək olmaz. Yəni, bu elementlər hamısı göstərir ki, bu tərəfdə cəbhənin bu tərəfindəki vəziyyət necədir və cəbhənin o tərəfindəki vəziyyət necədir? Bir Murad bəyəm. Belqradla bağlı mən də bir fikrimi bölüşmək istəyirdim. İndi bəli, Rusiya tərəfi deyir ki, bu Ukraynalılardır və s. Amma gəlin yada salaq, Kırımı tutanda Rusiya tərəfi xeylaq vaxt idi ki, deyirdi ki, biz orada yoxuq. Və yaxud Donbassda, Luganskda əməliyyatlar keçirdəndə deyirdilər ki, bu yerli cəmaatdır. Onlar hətta sual verirdilər ki, bu yerli cəmaatın tankı haradandır, topu haradandır. Deyir ki, Vayntorqda satılır da. İndi həmən o mövqeyi, həmən o formanı Ukrayna tərəfi Rusiya ərazisində keçirdi. Ola bilsin, gələcəkdə biz də eşidək Belqorodski Narodni Respublika və yaxud Bryanski Narodni Respublika və s. Yəni, bu məsələyə əgər obyektiv yanaşırıqsa, hər iki tərəfdən baxmalıyıq. Rusiyanın həyata keçirdiyini Ukraynada, o cümlədən də cavab olaraq Ukraynada həmən o üsullardan istifadə edir. Bir-iki məsələdə mən toxunmaq istəyərdim. Bu, Zaporojye Atom Elektrik Stansiyası ilə bağlı çoxlu fikirlər söylənilir. Nəzərə almaq lazımdır ki, bugünləri Dneprin suyu azalması ona heç bir təsir eləməyəcək. Nə üçün? Dneprdə olan suyun səviyyəsi ona lazım idi ancaq işlək vəziyyətdə olanda. Bugünləri Zaporojye Atom Elektrik Stansiyası dayandırılmış vəziyyətdədir və onun reaktorları zaqluşka deyirlər də bağlanılıb. Amma o reaktorlar qızır.
Onlar hele 9 ay kızacaklar. Onları soyutmak için su lazımdır. Ama o kadar miqdarda su lazım değil. Yani az miqdarda su hemen o Zaporojye Elektrik Stansiyasının özünün ehtiyatlarında mövcuddur. Buyurun Murat Bey. Vaktimize az kalır. Onsuz mümkün kadar kısa. Prigojin fenomendir. Hamısı onun üstünde düşünülür. Ama Prigojin tek değil. Onun dalında büyük güvveler var. Hansılar ki milyardlarla ona vesayet ayrılırlar. Ve onu destekliyorlar. Çok güman ki Prigojin variantı ondan ibarətdir ki, artık Rusiyanın məqlubiyyəti qaçılmazdır və son nəticə etibari olaraq fikir verin, Prigojin ancaq və ancaq insanları hazırlayır, o məqlubiyyətdə günahkar müdafiə naziridir və beş qərargah rəisidir. Onun məqsədi ancaq və ancaq, necə deyirlər, o strelkaları devirmək olan üstünə və son dövr siz fikir verin, o Bakhmutdan çıxıb, o bütün Rusiyada müxtəlif görüşlər keçirdi. Vladivostokda olub, Orenburgda olub, insanlarla görüşlər keçirdi, təbliğat apar. Artıq o post-müharibə dövrünə hazırlaşan bir siyasi figur kimi özünü ortalığa çıxadıb. Ona görə mən hesab edirəm ki, onun və onun arxasında deyən qüvvələrin əsas məqsədi ondan ibarətdir ki, müharibə ilə baş verən bu günahları həmi hərbi rəhbərliyə, müdafiə naziri rəhbərliyə, eyni anda da fikir verin, Rublovkada oturan, korrupsiyalaşmış və yaxud qüvvələri həmişə atlarını çəkir. Və o qüvvələrə, yəni mümkün qədər Rusiya daxilində ola bilən etirazların istiqamətlərini göndərir.